Azərbaycanın insan alverinə qarşı milli koordinatorunun Milli Məclisdə Şeyhsabata ətrafında müzakirələr zamanı saxta miqrant alveri məsələsi gündəliyə gətirildi. Millət vəkilləri bəyan etdilər ki, radikal müxalifət partiyaları miqrant alveri ilə məşğul olurlar. İnsan alverinin ən əsas elementlərindən biri də miqrant alveridir. Böyük bir sıra siyasi partiyalar, Milli Şura və onun tərkibində olan Xalq Cəbhəsi başında baş İnsan alverçisi duran Əli Kərimli bugün miqrant alveri ilə məşğul olur. Bu, kifayət qədər sənətlərlə təsbit olunubdur. İstər Almanya polisinin qaldırdığı sənətlər, istər Avropanın İtaliyada, Fransada qaldırılan sənətlərdə, saxta verilmiş pul müqaviləndə araçlar nəticəsində Azərbaycan vətəndaşları, belə deyək, Avropaya satılıb. Burada tək eyni cinsdən getmir. Həm qadın satılır, həm uşaq satılır, həm kişi satılır və s. Saxta sənətlər nəticəsində. Və bu partiyalarda buna möhür vurur, verir. Və bu kifayət qədər də bunlar artıq özləri bunu müzakirəyə çıxardıblar. Bu siyasi partiya onun üzərinə atır, o siyasi partiya bunun üzərinə atır və hər birində də 100, ilə 150-200 nəfər bu cür insanlar var. Mən hesab edirəm ki, milli koordinatorun gələcək hesabatlarında, məlumatlarında bunlar da özünün yerini almalıdır ki, Azərbaycan xalqı görsün ki, digər insan alverçiləri ilə yanaşı olaraq bu cür ünsürlər də bu cür alverlərlə də məşğuldurlar. Bəzi radikal qüvvələr, xüsusən Milli Şura və onun ətrafında birləşən bəzi antimilli ünsürlərin saxta sənədlər əsasında və rüşvət müqabilində xaricdə yaşamaq adı altında bir çox çirkin addımlar həyata keçirilmişdilər və bunların bir neçəsinin üstü artıq ötən dövrlərdə Azərbaycan hüquq mühafizə orqanlarının, digər dövlətlərin hüquq mühafizə orqanlarla birgə səyi nəticəsində açılmışdır və gedişat onu göstərir ki, eyni zamanda bu sahədə onlar öz çirkin niyyətlərini nəinki əl çəkmək niyyətindədirlər, hətta daha da genişləndirmək niyyətindədirlər və onları xaricə apardıqdan sonra da eyni zamanda Azərbaycan dövlətinə və xüsusən Azərbaycan xalqına qarşı apardıqları çirkin təhqir siyasətində bəzilərini öz torlarına salaraq istifadə etməyə çalışırlar. Azərbaycanın insan alverinə qarşı mübarizə üzrə Milli Koordinatoru, Daxili İşlər Nazirinin birinci müavini polis general-mayoru Seyfullah Əzimov da məsələyə münasibət bildirdi. Bu günləri tək Almaniyada 4000 nəfər bizim qeyri-qanuni yaşayan var. Yəni, belə deyək də, mühacirətdə aparılıbdır. Onların da hamısı nəzarətimizdədir. Təbii ki, 1500 nəfər barədə dövlət deməli Almaniya dövlətləri orqan tərəfindən 1500 Azərbaycanın deportasiya olunması barədə qərarlar çıxarılmış və daha 2500 nəfər haqqında müvafiq qərarın icrası müvəqqəti təxirə salınmışdır. Yəni bu sahə çox ciddi nəzarətimizdə saxlanılır. Bəli, orada onların hamısı belə deyək də, bayaq qeyd olunan kimi o təşkilatlar ki yoxdur, adlarını demokratlara qoyan saxta sənədlərlə özlərini heç bir siyasi fəaliyyət olmayan belə deyək də, gəncləri bir sözlə sənət alverinə məşğullar. Milli koordinator məlumat verdi ki, hüquq mühafizə orqanlarında sənət alveri ilə bağlı statistika mövcuddur.